Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Sabalanda, Sabalanın yaxşı yerində, 2 sot torpağın içində yerləşən 3 otaqlı, bax bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimiz çox keyfiyyətlə tikilmiş evdir. Səhəti kupçadır, qiyməti 63 min manat. Real alıcı üçün endirim evi yəz tərəfində olacaq. Buyurun əzizlərim, şansınızı qaçırmayın. Hələ seriallardakı evlər kimidir.